Çox xoşbəxtik, çox xoşbəxtik. Sevincimizin həddi hududu yoxdur ki, doğma torpaqlarımıza qayıdırıq. Yenidən qurulan, həyatın yenidən canlandığı, işğaldan azad olunmuş torpaqlarımıza böyük qayıdış davam edir. Bu mərhələdə 34 ailə, 141 nəfər Ağdamın Sarıcalı kəndinə, 21 ailə, 83 nəfər isə Xocalının Ballıca kəndinə qayıdır. Bizim büyük sevincimiz de var, kədərimiz de var oğul. Sevincimiz odur ki, elimiz obamıza gedirik, şükür Allah'ın dərgahına. Kədərimiz de odur ki, şəhidlərimiz olubdur. Onların qanı bahasına biz torpağımıza qayıdırıq. Allah şəhidlərimizin ruhunu şad eləsin. Allah prezidentimizi qorusun, həmişə var olsun. Bəxtəvər millətik ki, bizim elə prezidentimiz var. Cavan gəlin idim mən oradan çıxanda, özüm də yaralanıb eləmişdim. Birinci müharibədə parmaqlarım zadım kəsilmişdi. Oğlum yaralanmışdı, özüm yaralanmışdım. İndi de yaşdaşanda da qayıdıram da, qocalıb qayıdıram. 73 yaşım var. Biz də çox xoşbəxtik ki, kəndimizə, Ağdam rayon Sarıcalı kəndinə qayıdışımızdır bugün. Prezidentimizin dəmir yumruğu sayəsində Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşlarımıza da can sağlığı versin. Allah hamısını qorusun. Şükür bu günə. Həmişə toylarda deyirdik ki, gün o gün olsun Qarabağda toyumuz edək. Bax o gün bu gündür. Şükür bu günə ki, biz gedirik torpaqlarımıza. Şükür. Öz elim obama qayıdıram, ata yurduma. Allah şəhidlərimizə rəhmət eləsin, prezidentimizi qorusun. O gün olsun, olmayanlara qismət olsun. Bütün Qarabağ hamısı öz evinə, yurduna qayıtsın. Öz doğma yurduma gəlirəm, öz elimə, obama, bütün qohum əqrabam, nəslim hamısı oradadır. Burada elə müvəqqəti qalırıq. Bu yaşayış görələ və yataqxanaga, bir otaqlı yataqxanaga 6 nəfər ailə qalmış. 29 il, 30 ildir 6 nəfər ailə bir otaqda qalmış. İndi Allah'a şükür, rahat həyat evi verirlər, evim var. Ailəmlə, uşağımla bir günə borca pravan yaşamağa. Hamıya xeyir uğurlu olsun.